Hörmətli müştərilərimiz, sizlərə mağazamızda belə gözəl ürəkli pastel dəstlərimizi göstərmək istəyirəm. Bu gördüyünüz dəstlərimizin rəng çeşidləri də var. Baxın, ilk olaraq rəngi budur. Bu ağ və çəhrayının qarışığıdır. Belə bir modelimiz var ürəkli pastel dəstimizin, boz və çəhrayının qarışığı. Daha sonra belə bir modelimiz var. Rəngi bozdur. 4 yastıq üzüdür bu gördüyünüz pastel dəstimizin içərisində. Bu pastel dəstimizin içərisində isə 2 yastıq üzüdür. Çox gözəldir, materialı təmiz pambıqdır. Yuyulanda rəngi getmir, dift eylənmir. Görürsüz, mələfəsi də çox gözəldir. Çox gözəl modeldir. Cehizlik üçün də ideal dəstir. Çatdırılması da edilir bu gördüyünüz məhsullarımızın. Qiymətləri də çox münasibdir. Cəmi 65 manata. Yaxınlaşın, mağazamızdan da əldə edə bilərsiniz. Çox keyfiyyətli bir məhsuldur.